Zengin zevkten hamımınızda sağlamasa. Yine müdürlerim birbirlerine eğlenceli. Bir de videolar seçirik. Dostlar, karşıdan gələn Novruz bayramınızı təbrik edirəm və bu günlərim çərşənbə deyəndə sizə çərşənbə təbrik edirəm. Dostlar, bu günlərim Aparo. Bu bir, iki, 5 dəfə deyib. Üç dəfə mı? Ver də tez. Nəyi? Tez ver kameranı. Al. Baxın. Baxın, görün də burada. Dostlar, yadınızda saxlayın. Mən burada həm yatıram. Ayşə də bilir, anama hamıya deyib, hə? Hə. Mən burada həm yatıram. Düzü. Bəli. Mən burada dərsimi yazıram. Nə? Özüm bu günlərim, dostlar. Qurana and olsun. Bu da mənim təzə işim. Göz ağardı. Götür. Kameramı gözəl bilir misal belə. Dostlar, bu birinci idi. İkinci. Kes bu yana. Hə, dostlar, davam edirik. Ayşə. Dostlar. Meymun kimi yerlənir. Dostlar, necə idi? Bir dənə də video çəkmək istədim. 5 saatdır uğraşıram, hə? Həm, Şamil imkan verməli, indi qonaqlar gəldi. İkinci qonaqlarımız gəldi. Pistolet. Dostlar, bunu deyəsəm mən Nerf məni xilas etdi. Nerf məni xilas etdi. Dostlar, davam edirik. Rəalda aramıza gəldi. Burada tez bir. Mən söndürdüm. Yox. Nerf məni xilas etdi. Mən sizin miyoxda tozunuzu uddurarım. Şok, şok, şok. Ayşən qardaşı Raul Mürzəyev bir fərt edici söz dedi. Yenə təkrarla, zəhmət olmasa. Zəhmət olmasa. Dedim bir dəfə, dedim eşidərdim. Zəhmət olmasa. Dedim bir dəfə eşidərdim. Əmim, oğlum. Zəhmət edirsən. Cəllal, yox. Əmim oğlu Sultan ağa gəlin gedək oynamağa. Aa, bilirsən onu? Oynamağın vaxtıdır, qızıl günün vaxtıdır. Bugün qədər. Sağ ol, sağ ol. Sağ ol. Bye, bye.